Sumqayıt şəhərinin 70 illik yubileyi təntənəli şəkildə qeyd olunub. Təşkil edilən yubiley tədbirində Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, millət vəkilləri, bir sıra rəsmi şəxslər, hüquq mühafizə orqanlarının rəhbərləri, Sumqayıtla qardaşlaşmış şəhərlərin nümayəndələri, o cümlədən şəhərin idarə, müəssisə və təşkilat nümayəndələri iştirak edib. Şəhərimizin gündən-günə çiçəklənməsi hamımız gözü qarşısındadır. Bu bizi sevindirir, hər birimizi sevindirir. Sumqayıtın bir neçə ləqəbi olub. Kəslər şəhəri, kimyasılar şəhəri, metallurqlar şəhəri, amma bu günlər bizim şəhərimizin ləqəbi gözəlliklər şəhəridir. Və bunu biz hər birimiz iftiharla deyə bilərik və deməliyik. Tədbirdə öncə Prezident İlham Əliyevin noyabrın 21-də Sumqayıtda səfərini əks etdirən video təqdim edilib. Qeyd olunub ki, ötən əsrin 30-cu illərində əsası qoyulan Sumqayıta 1949-cu ildə şəhər statusu verilib. Bugün bütün Sumqayıtlar sevinc içindədir. Hörmətli Prezidentimizin Sumqayıta verdiyi maddi mənəvi dəstək və Sumqayıtların bundan ruhlanması, gecəli gündüzlü bu möhtəşəm tədbirə, bu möhtəşəm bayrama hazırlaşması gözəl nəticəsini verdi və bugün sevinclə yaşayan Sumqayıtlarımıza ürək dolusu sözlərimizi demək olar. Hamını təbrik edirəm. Sumqayıtın belə bayramları çox olsun, Sumqayıtın belə yubileyləri çox olsun. Yaşlı nəsil, cavan nəsil həmişə belə bayram əhval-ruhiyyəsində yaşasınlar və Sumqayıtın yubileylərini ləyaqətlə qarşılasınlar. Daha sonra çıxış edən Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov hər kəsə Sumqayıtın 70 yaşı münasibəti ilə təbriklərini çatdırıb uğurlar arzulayıb. Həmçinin Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Sumqayıt şəhərinin 70 illiyi münasibəti ilə və şəhərin sosial-iqtisadi inkişafında xidmətlərinə görə fəxri adlarla, orden və medallarla təltif olunan şəxsləri təbrik edib. Şəhər rəhbəri bildirib ki, Ulu Öndər Heydər Əliyev Sumqayıta, onun zəhmətkeş insanlarına xüsusi qayğı ilə yanaşıb, şəhərin inkişafına çox böyük diqqət yetirib. Böyük tarixi şəxsiyyət Heydər Əliyev Sumqayıta 16 dəfə səfər edib. Sumqayıtın müasir bir şəhər kimi formalaşması, inkişafı məhz Ulu Öndərin adı ilə bağlıdır. Prezident İlham Əliyevin Azərbaycana rəhbərlik etdiyi bütün dövrlərdə, ictimai-siyasi həyatın hər sahəsində böyük uğurlar əldə olunub, xalq və dövlət üçün tali yüklü layihələr həyata keçirilib. Azərbaycanın iqtisadi potensialı güclənib, əhalinin həyat səviyyəsi əhəmiyyətli dərəcədə yüksəlib. Odur ki, Azərbaycan iqtisadi inkişaf sürətinə görə son illərdə dünyanın qabaqcıl dövlətləri sırasında şərəflə addımlayır. Müstəqil Azərbaycanımızın bütün bölgələri kimi Sumqayıt şəhəri də dinamik inkişaf dövrünü yaşayır. Həyata keçirilən bu abadlıq, quruculuq və tikinti işləri Sumqayıtlara xoş ovqat və sakit həyat tərzi bəxş edib. Geniş miqyaslı uğurlu layihələr şəhərimizin simasını tamamilə dəyişib. Artıq Sumqayıt Cənubi Qafqazın ikinci böyük sənaye mərkəzinə çevrilib. Son illərdə şəhər iqtisadiyyatı sürətlə inkişaf edib, aparıcı sahələrdə müsbət irəliləyişlər təmin olunub, yeni istehsal sahəsinin yaradılması nəticəsində ümumi daxili məhsul istehsalının həcmi 2,5 dəfə, sənaye məhsul istehsalı isə 3 dəfə artıb. Sumqayıtda 60-dan çox küçə əsaslı təmir olunub, 10 mikrorayon, 17 məhəllə daxili ərazilərə, Hacı Zeynalabdin, Corat qəsəbələrinə, Sumqayıt stansiyası, Ceyranbatan, Novxanı və Corat bağları yaşayış massivlərinə yeni asfalt döşənib. Şəhərin mərkəzi küçələrində asfalt vurulmayan yerlər qalmayıb. Ümumilikdə, şəhər ərazisinə 3,5 milyon kvadrat metr yeni asfalt döşənib. Çıxışdan sonra Sumqayıt şəhərinin sosial-iqtisadi həyatında fərqlənən bir neçə şəxsə fəxri fərmanlar təqdim olunub. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, Sumqayıt Apellyasiya Məhkəməsinin sədri Səadət Bəktaşi, ədliyyə işçilərinin peşə bayramı münasibəti ilə təbrik edib. Səadət Bəktaşi məhz buna görə öz təşəkkürünü bildirib, yubiley münasibəti ilə təbriklərini çatdırıb. Qubadlı rayon icra hakimiyyətinin başçısı Malik İsaqov da bütün Sumqayıtları, taleyini bu şəhərə bağlayan insanları səmimi qəlbdən təbrik edib. Daha sonra Qubadlı və Abşeron rayon icra hakimiyyətləri, eləcə də Sumqayıt Dövlət Universiteti və Sumqayıt Şəhər Təhsil Şöbəsinin hədiyyələri Sumqayıt Şəhər rəhbərinə təqdim edilib. Hər gün bir yenilik görməkdən qürur duyuruq.
şəhərimizin siması günü-gündən gözəlləşir. Mənim də möhtərəm prezident tərəfindən tərəqqi medalı tərtib olunmam məni çox sevindirdi. Mənim kollektivimin əməyinin bəhrəsidir. Mən möhtərəm prezidentimizə öz minnətdarlığımı bilirəm. Tərəqqi medalı ilə tərtib olunmuşam. Mən buna görə ölkə başçımıza öz dərin minnətdarlığımı bildirirəm. Çıxışlardan sonra tədbir incəsənət ustalarının ifası ilə davam etdirilib. Bildirək ki, 2019-cu ilin noyabrın 22-si Sumqayıtın şəhər statusu almasının 70 illiyidir. Bununla bağlı ölkə prezidenti İlham Əliyev Sumqayıt şəhərinin 70 illik yubileyinin qeyd edilməsi haqqında sərəncam imzalayıb. Doğma şəhərim, doğma Sumqayıtım, 70 yaşım mübarək. Mən bu münasibətlə bütün Sumqayıt sakinlərini ürəkdən təbrik edirəm və fəxr edirəm ki, mən Sumqayıtlıyam. 70 yaşın mübarək. Əziz Sumqayıt, 70 yaşın mübarək. Doğma şəhər. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.